Salam, hər vaxtınız xeyir. Azadlıq Əlayeva baxırsınız. Əvvəlcə qısa xəbər başlıqları. Uşaqlar dinə məcbur edilməsinlər deyə təkcə qanuna dəyişiklik etmək yetərlidirmi? Bakıda Gəncə məhbuslarına azadlıq tələbi ilə aksiya keçirilib. Ermənistan Azərbaycanla sərhəddində iki Rusiya hərbi dayaq məntəqəsini yaradıb. Dövlət uşaqların dini etiqadla bağlı tərbiyəsinə nəzarəti gücləndirib. Bugün mayın 4-də Milli Məclis müvafiq qanuna dəyişiklik etməklə uşaqların məcburən dini mövzularda yönləndirilməsini qadağan eləyib. Bəs təkcə qanuna dəyişiklik uşaqların dinə cəlb edilməsini dayandıra bilərmi? Az yaşlılar zor gücünə hicab taxmasın, dini mərasimlərə qatılmasın deyə daha hansı addımlar atılmalıdır? Həmkarım bu suallara cavab tapmağa çalışıb. Bugün mayın 4-də Milli Məclis uşaqların dini etiqada məcbur edilməsini qanunla qadağan eləyib. Dəyişikliyə əsasən, uşaqların dini tərbiyəsi onların fiziki və psixi sağlamlığına təsir göstərməməlidir. Bu haqda dəyişiklik dini etiqad azadlığı haqda qanuna edilib. Milli Məclisin İnsan Haqları Komitəsinin üzvü Fazil Mustafa Azadlıq Radiosuna deyir ki, söhbət uşaqlara zorla hicab qeydirməkdən, dini mərasimlərə və s. zorla aparılmaqdan gedir. Onun sözlərinə görə məqsəd uşaqları qorumaqdır. Deyir ki, uşaqları erkən yaşlardan dini düşüncəyə yönləndirməsinlər. Bu radikalizmə yönələn uşaqların sayını azaltmaq məqsədidir. Valideynlər üçün əslində bu problem ondadır ki, uşaq bir müddətdən sonra xarici ölkələrə təhsil almağa gedir, dini təhsil almağa və bu da böyük bir problemlər yarada bilir. Nə mənada, ölkədən kənarda hansısa bir dövlətin militanları kimi yetişdirməsinə şərait yaradır. İlk dini demək, yönləndirmək sonda ona gətirib çıxarır. Fazil Mustafa deyir ki, söhbət heç bir halda ailələrin uşaqlara dini bilgiləri aşılamasının qadağasından söhbət getmir, məcburi davranışlardan gedir. Bakı sakinləri də bu müzakirədə iştirak edir, onlardan soruşmuşuq ki, uşaqlara din necə öyrədilməlidir. Görürəm ki, bəzi uşaqlar var 6 yaşında, 5 yaşında, onun da başını bağlayıblar. Mən normal onlara baxmıram. Onların özləri, haçan ki onu hiss eləyəcəklər ki, mən bu dinə gəlmək istəyirəm, onda onların bağlanmağının yeri var. Müasir zamanı da belədir. İndi adam var qəbul edir, adam var qəbul eləmir. İndi hər halda dinə bağlı var, yaxşı bir şeydir. Məcburi heç bir şey olmaz. Könüllü olmalıdır, izah olunmalıdır. Qəbul eləyirsə, olar. İzah, izahdan sonra, amma məcburi hansısa bir cəza növü ilə o düzgün deyil. Dində məcburiyyət yoxdur. Könüllü olmalıdır hər bir şey. İnsan öz qəlbində yoxdursa məcbur eləmək olmaz. Məcburi lazımdır, onu o könüllü surətdə olmalıdır, mənə elə gəlir. Təhlükəsizlik Araşdırmaları Mərkəzinin rəhbəri İlham İsmail deyir ki, belə qanunlar adətən xüsusi xidmət orqanlarının araşdırmaları nəticəsində qəbul edilir və məqsəd cəmiyyəti qorumaqdır. O deyir ki, qanuna dəyişikliyi özlüyündə mütərəqqidir, amma bunun tətbiqi çətin olacaq. Uşaqlar çox hallarda məcbur edildiklərini deməyəcəklər. İlham İsmail deyir ki, bu dəyişikliyin sərtləşməsinə ehtiyac var. Uşaqları radikal dindarlığa yönətmək, ümumiyyətlə dindarlığa yönətmək, qızları 15 yaşına qədər məcbur edib çarşab örtdürmək, bütün bunların hamısı qadağan olunmalıdır. Yəni bir yaş fərqi, yaş həddi göstərilməlidir. Yaş həddi göstərilməyəndə mümkün olmayacaqdır. Yəni uşaqlar tutaq ki 10-15 yaşında, hətta 8-9 yaşlarından başlayırlar da, mən elə bilirəm ki, yaş həddi göstərilsə bunun qarşısı daha çox alınır. Yaş həddi göstərilməyəndə heç kəs durub şikayət eləməyəcək öz valideynlərinə və yaxud da yaxınlarına ki, məni nəyəsə məcbur edirlər. Olacaqdır, amma çox nadir hallarda olacaq. İlham İsmail təklif eləyir ki, radikal dini qrupların təsirinə düşməni azaltmaqdan ötürü uşaqlara dünyəvilik aşılansın, elm və bəşəri dəyərlər öyrədilsin. Bundan başqa, o hesab eləyir ki, cəmiyyət də bu işdə fəal olmalıdır. Əgər qonşular və tanışlar belə hallar müşahidə edirlərsə, dövlətə xəbər versinlər. Azərbaycanda indiyə qədər bir neçə dəfə xaricdə IŞİD ekstremist qruplaşması kimi radikal dini qruplara qoşulan vətəndaşlarla bağlı məhkəmə prosesləri keçirilib, həbs edilənlər olub. Bakıda hüquq məhkəmə sistemindən narazı bir qrup sakin etiraza qalxıb. Söhbət 2018-ci ilin Gəncə olaylarından sonra həbs olunanların yaxınlarından gedir. Ədalətli istintaq araşdırması tələbi ilə keçirilən aksiya barədə daha ətraflı növbət xəbərdə.
Evlatlarımızın azadlığını tələb edirik. Günahsız Gəncə məhbuslarına azadlıq! Bir qrup şikayetçi Gəncə məhbuslarına azadlıq tələbi ilə etiraz aksiyası keçirməyə cəhd edib. Gəncə məhbuslarının yaxınları bugün, mayın 4-də Bakıda əvvəlcə Ali Məhkəmənin, daha sonra Milli Məclis binası önündə toplaşmağa çalışıblar. Amma polis onlara mani olub. Aksiyacılar Gəncə məhbuslarının haqsız yerə həbs olunmalarına və istintaqın obyektiv aparılmamasına etiraz edirlər. Dediklərinə görə, ötən il parlament seçkiləri ərəfəsində bəzi deputatlar onlara şikayətlərinin araşdırılacağı vədini veriblər. İndi isə onları dinleyen yoktu. Hansı orqana gedirsən, bax polis gücümə o müqaviməti dağıdılar və o səsimizi lazım olan yerlərə çatdırmağa mani olurlar. Bizim evlatlarımız günahsızdır. Bu işə xitam verilməlidir. Bu iş iqtidai istintaq dövründən bugünə kimi bütün qanun vericilik pozulubdur. Bütün hamısı saxta ittihamlar, saxta maddələr, saxta məhkəmə. Polis etiraz aksiyasının qarşısını alıb. Aksiyacılar məcburi qaydada avtobuslara mindirilərək Milli Məclisin binası önündən uzaqlaşdırılıb. Baş verənlərlə bağlı hələlik Milli Məclis rəhbərliyi, Daxili İşlər Nazirliyi və başqa rəsmi qurumlar açıqlama verməyiblər. Gəncə məhbuslarının yaxınları bundan əvvəl də dəfələrlə dövlət qurumlarının önünə toplaşaraq istintaqın obyektiv aparılmamasından şikayət ediblər. Söz gedən Gəncə məhbusları 2018-ci il Gəncə şəhər icra hakimiyyətinin o vaxtki başçısı Elmar Vəliyevə və onu mühafizə edən polis serjantına silahlı suiqəst və onun ardınca şəhərin mərkəzi meydanında iki polis zabitinin ölümü ilə nəticələnən aksiyadan sonra saxlananlardı. İcra başçısına suiqəstə suçlanan Yunis Səfərova prokuror məhkəmədən ömürlük, polis əməkdaşlarına qarşı zor tətbiq etmə və s. əməllərdə suçlanan digər təqsirləndirilən şəxslərə isə 20 ilədək həbs cəzası istəyib. Saxlananlar arasında cəzası azaldılaraq artıq azadlığa çıxanlar da var. Gəncə hadisələrinə görə həbs olunanlar işgəncələrə məruz qaldıqlarını, təzyiq altında ifadələrə imza atdıqlarını bildirsələr də rəsmi qurumlar bu iddiaları təkzib edir. Ermənistan Azərbaycanla sərhəddində Rusiyanın hərbi dayaq məntəqələrini yaratdığını deyir. Qarabağda Ermənistanla sərhəddəki bu Rusiya hərbi məntəqələrinin niyə qurulması, hansı işləri görəcəkləri barədə ətraflı məlumat növbəti reportajda. Ermənistanın başnaziri Nikol Paşinyan bildirib ki, Azərbaycanla həmsərhəd olan Sünük bölgəsində Gümrüdəki Rusiya bazasının iki dayaq məntəqəsi yaradılıb. Azadlıq Radiosu Ermənistan xidmətinin məlumatına görə, o bunu mayın üçün də parlamentdə son Qarabağ müharibəsi və mövcud durumla bağlı yekun çıxışında deyib. Qeyd edək ki, Paşinyan hələ bu ilin aprelində bildirmişdi ki, Ermənistanla Rusiya Gümrüdəki 102 nömrəli Rusiya bazasının nəzdində Sünikdə hərbi dayaq məntəqələri yaradılmasının mümkünlüyünü müzakirə edirlər. Paşinyan qeyd edib ki, Ermənistan axırıncı Qarabağ müharibəsindən sonra özünün xarici təhlükəsizlik sistemində heç bir dəyişiklik etməyib. O bildirib ki, bu sistem əsasən Ermənistanla Rusiya arasındakı hərbi ittifaqa, birgə hərbi qruplaşma və Qafqaz regionundakı Birləşmiş Regional Hava Hücumlarından müdafiə sisteminə əsaslanmış. Sünik bölgəsinin təhlükəsizliyi ilə bağlı suala gəldikdə isə Paşinyan deyib ki, bu o demək deyil ki, hər yerdə birgə postlar olmalıdır. O qeyd edib ki, bu iki hərbi məntəqə Sünik bölgəsi və Ermənistanın təhlükəsizliyinə əlavə təminat verir. Qeyd edək ki, Ermənistanın Sünük bölgəsi Azərbaycanın Qubatlı və Zəngilan rayonları ilə həmsərhəddir. Artıq Sünüklə sərhəddə Azərbaycan ordusunun hərbi məntəqələri qurulub və bəzi yerlərdə bu məntəqələrlə erməni kəndlərini bir neçə metrlik yol ayırır. Bəzi yerlərdə isə Ermənistanın Gorus və Qafan şəhərlərini birləşdirən magistral yolun bir hissəsi Azərbaycan ərazilərinə keçir. Ermənistan Müdafiə Nazirliyinin məlumatına görə hazırda yolun problemli nöqtələrində təhlükəsizliyi Rusiya sərhədçiləri təmin edir. Ermənistan rəsmiləri hazırda Azərbaycan ərazilərindən yan keçən alternativ yol çəkildiyini deyirlər. Azərbaycan 2020-ci il sentyabrın 27-sində başlayan və 44 gün sürən müharibədən sonra Şuşa şəhəri və Hadrut qəsəbəsi də daxil olmaqla 30 ilə yaxın Ermənistanın işğalında olan bütün ərazilərini geri qaytardı. Həmin il noyabrın 10-da Azərbaycan, Ermənistan və Rusiya arasında imzalanmış üçtərəfli atəşkəs razılaşmasından sonra Qarabağda ermənizmasının yaşadığı Azərbaycan əraziləri ilə Azərbaycan ordusu arasında isə Rusiyanın sülh məramlı qüvvələri yerləşdirilib.
Azərbaycanda vaxtaşırı rəsmi qurumlara qarşı səslənən iradlardan biri də dini inanclarla bağlı qanunda yazılmayanları tələb etmələri ilə bağlı olur. Xüsusilə şəxsiyyəti təsdiqləyən sənəd üçün fotolar çəkilərkən baş örtüsünün çıxarılması tələbi tez-tez mediada polemikalara səbəb olur. Qanun tələb etmədiyi halda rəsmi qurumların hicablıdan bu tələbi nə qədər qanunidir? Avropa ölkələrində bu cür məsələlər necə həllini tapır? Növbəti reportajımız bu barədədir. Samirə Teymurova deyir, asan xidmətdə şəxsiyyət vəsiqəsi üçün şəkil çəkdirəndə ondan hicabını açmağı tələb ediblər. Məsələn, etiraz eləyəndə onlar mənə əsaslı bir şəkildə bir cavab vermədilər. Çünki növbə idi və orada izdiham var idi, belə deyək, hüquqi prosedurları ayrı-ayrı izah eləməyə mənə vaxt yox idi, mən də bunu anlayıram. Amma belə deyək, bir əsaslandırma da olmadı. Və şəxsiyyət vəsiqəsi önəmli bir vəsiqədir. Bilirsiniz də, bütün prosedurlar demək olar ki, onun üzərində getdiyinə görə mən məcbur oldum ki, bu məsələni çox şişirdə bilmədim. Məcburən, belə deyək, razılaşdım. Örtülü bir xanımın bir bəy tərəfindən şəxsiyyət vəsiqəsində açıq şəklinin görülməsi təbii ki, təsir edir. Yəni, istəməzdik belə bir şeylə rastlaşaq. Samirə Teymurova deyir, bir çox tanışı da pasport şəkili çəkdirəndə eyni problemlə üzləşib. O, bu tələbi vicdan azadlığına baskı hesab etdiyini deyir. Azərbaycan Respublikası vətəndaşının şəxsiyyət vəsiqəsi haqqında qanunda göstərilib ki, şəxsiyyət vəsiqəsində Beynəlxalq Mülki Aviasiya Təşkilatının tələblərinə uyğun fotoşəkil yerləşdirilir. Asan xidmətin rəsmi saytında da fotoşəkillərin bu normalara uyğun çəkildiyi qeyd edilir. Beynəlxalq Mülki Aviasiya Təşkilatının normalarında inanclı şəxslər istisna olmaqla baş örtüyü ilə şəkil çəkilməsinə icazə verilmir. Normalara əsasən alından çənəyə dək üz cizgiləri aydın görülməlidir. Asan xidmətdən Azadlıq Radiosuna bildiriblər ki, şəxsiyyət vəsiqəsini verən və asan xidmətdə foto çəkilişi xidmətini göstərən Daxili İşlər Nazirliyidir və sual onlara ünvanlanmalıdır. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin rəhbəri Elşad Hacıyev Azadlıq Radiosunda bildirir ki, Beynəlxalq Mülki Aviasiya Təşkilatı rəsmi sənədə fotoşəkillərin çəkilməsi ilə bağlı normalar müəyyən etsə də, dini inanclar və dini azadlıq baxımından baş örtüyü ilə fotoşəkillərin çəkilməsi məsələsinin həllini dövlətin öhdəliyinə buraxıb. Bu normaları da Azərbaycan özü tənzimləyir. Üz cizgilərini dəyişən, üz cizgilərini hər hansı bir formada görüntüsünü məhdudlaşdıran vasitələrlə foto şəkillərin çəkilməsi icazə verilmir. Təhlükəsizlik baxımından icazla hər hansı bir baş örtüyü bağlı foto şəkillərin çəkilməsi icazə verilmir. Hüquqşünas Ruslan Manafzadə deyir ki, Beynəlxalq Mülki Aviasiya Təşkilatı bu məsələdə öhdəliyi ölkələrin üzərinə qoysa da, hər hansı məhdudiyyətlərin qoyulması qanunvericilikdə öz əksini tapmalıdır. Şəxsiyyət vəsiqəsi və ya pasport şəkili çəkdirən zaman hicablı şəxslərə qoyulan baş örtüyünü açma tələbi qanunvericilikdə göstərilməyib. Hicabla foto şəklinin çəkilməsi hər hansı bir formada qadağan edilməyib. Və hesab edirəm ki, qanunvericilikdə qadağan olunmadığı təqdirdə belə bir tələblərin irəli sürülməsi qanunsuzdur. Sənədi təqdim edən şəxs təqdim elədiyi anda baş örtüyündədirsə, onun şəkildə baş örtüksüz olmağı praktik olaraq nəyəsə dəyişmir. Yəni, o şəxs yenə də o sənədə olan, sənəddə olan foto şəkildə uyğun olaraq müəyyən edilir də, belə deyək. Ona görə hesab edirəm ki, praktik cəhətdən də o qədər də önəmli deyil. Yəni, məhz baş örtüyünün açılması. Kim istəmirsə, hicablı şəklini çəkdirir. 4 ildən çox da Almaniyada yaşayan Gülnur Kazımova deyir, bir neçə ay əvvələ qədər o da hicab taxırmış. Azərbaycanda yaşadığı zamanlar şəxsiyyət vəsiqəsində şəkil çəkdirəndə eyni tələblə qarşılaşıb və bu tələbin təhlükəsizlikdən irəli gəldiyi ona izah edilib. Bildirir ki, təhlükəsizlik məsələlərinə önəm verdiyindən buna etiraz etməyib və şəkil çəkdirəndə hicabını açıb. Lakin hazırda yaşadığı Almaniyada bu sadəcə tövsiyə edilir. Almaniya hökumətinin qərarlarına əsasən, burada deməli Almaniyada belə bir qərar var ki, hicablısansa, üz cizgiləri normal şəkildə görünürsə, hicabı açmaq məcburiyyəti yoxdur. Ancaq bu da çəkilən yerlərdə məlumat lövhələri var və həmin məlumat lövhəsində yazılır ki, yaxşı olar ki, hicabsız çəkilsin, bu təhlükəsizlik üçün, yəni dövlət təhlükəsizliyi üçün, ölkədəki təhlükəsizlik məsələləri üçün daha yaxşı olurlar. Yəni belə bir təklif var, ancaq məcburiyyət deyil. Bakıda hüquqşünas Ruslan Manafzadə də bildirir ki, şəkil çəkdirən zaman hicabının açılması tələbi qoyulan şəxs məhkəməyə müraciət edərək haqlarını tələb edə bilər. Bugünlük bu qədər. Sağ olun, azadlıqda qalın.